Mentik teşçe beynin değil, ellerin de oynudu. Hayat onu sınasa da, Mentiki ile çetinliğe galip gelip, onun için çetin olan hiç ne yoktu. O fitri istidat sahibi Hazret Mehmet Rızaev'di. Talant Mərkəzi Asiyanı heyrətə gətirən qəhrəmanlarımıza səs verək. Bir olaq, səsimiz eşidilsin. Odur ki, Android və iOS üçün uyğun olan Aytu mobil tətbiqini yüklə. Sadəcə qeydiyyatdan keçib, mobil tətbiqə daxil ol və Talant Mərkəzi Asiya mini tətbiqini seç. Uyğun dili seçib, qeydiyyatdan keç düyməsini bas. Əla, artıq səs vermək vaxtıdır. Tələs, səs vermə müddəti məhduddur. Həzrəti qalib et, qoy odlar yurdu, Asiya qitəsinə səs salsın.